Türkiye'de İsmail Ağa təriqətinə bağlı bir vəqfin qurucusu olan Yusif Ziya Gümüşelinin 6 yaşlı kızını zorla evləndirməsi ölkənin bir nömrəli gündəminə çevrilib. Hadisə 2004-cü ildə baş verib və hazırda sözü gedən kızın 24 yaşı var. Belə ki, 6 yaşlı kızla həmin təriqətin 29 yaşlı üzvü Kadir İstekli arasında dini nikah olub. YeniAvaz.com haber verir ki, kız verdiği ifadədə həmin dövrdə cinsiz zorakılığın ona oyun kimi göstərildiyini bildirib. Sitat: "Ağladım, Kadir evli olduğumuzu dedi. Mənə dedi ki, atamla anamın evli olduğu kimi biz de evliyik. Dedi ki, sən mənim arvadımsan, mən sənin ərinəm. Dedi ki, evlilər belə oyunlar oynuyor, amma bu oyun heç kimə deyilmir. Anam və atam Kadirə kürəkənim deyirdilər." Sitatın sonu. Zorakılığa məruz qalan kız illər sonra şikayetçi olub. 30 oktyabr 2022-ci ildə İstanbul Anadolu Baş Prokurorluğunun məsələ ilə bağlı iddianaməsi tamamlanıb. İddianamədə kızın anası, atası və Kadir İstekli üçün ən azı 27 il həbs istənilib.